İşğal altında qaldığı 27 illik zaman kəsiyində ermənilər tərəfindən talan edilən kəndlərin, dağıdılan evlərin, viran qoyulan yaşayış məntəqələrinin xarabalıqları yol boyu diqqəti cəlb edir. Uçuk, sökük divarlardan özgə heç nə, nə zamansa burada həyat olduğunu ifadə eləmir. Əsasən xırda təpələrdən ibarət olan ərazinin düzənlik hissələrində yolun hər iki tərəfində kəndlərin xarabalıqları ağarır. Bir vaxtlar isti ocaq olan bu evlərin sahiblərinin 27 ildir ki, ölkənin müxtəlif güşələrində, çadır şəhərciklərində, qarğı kömalarında, vaqon evlərdə, inzibati bina künclərində, məktəblərdə, zirzəmilərdə üzləşmədikləri məhrumiyyətlər qalmayıb. Bura şəhərin özüdür, Cəbrail, hə? İşğaldan azad edilmiş Cəbrayıl şəhəri də digər yaşayış məntəqələri kimi xarabalıqlardan xali deyil. Ermənistan silahlı birləşmələri şəhərin bütün gözəlliklərinin üstündən qara xətt çəkdikdən sonra burada hərbi hissə və erməni hərbiçilərinin yaşaması üçün bina tikiblər. Küçə və prospektlərdən isə əsər əlamət qalmayıb. Qış fəsli olduğundan boz rəngə çalan təpələrin arasında şəhər qədim bir qəbirsanlığı xatırladır. Üzü Şuşaya tərəf davam edirik. Cəbrayıldan sonra da eyni mənzərə, eyni tablo bizi müşayiət edir. Ermənilər tərəfindən talanmış kənd və qəsəbələr, firavan vaxtlarda bu yaşayış məntəqələrinə öz quruluşu ilə gözəllik vermiş evlərin dağıdılmış divarları. Şuşaya tərəf yön alanda lüləsi bizə tərəf tuşlanmış, daha dəqiq desək, hərəkətin əks istiqamətinə yönələn vurulmuş erməni döyüş texnikalarına rast gəlirik. Döyüşlərdə Azərbaycan ordusunun bölmələri tərəfindən məhv edilmiş və ya sıradan çıxarılmış tank, piyadaların döyüş maşını, eləcə də digər texniki vasitələrə demək olar ki, addım başı rast gəlmək olur. Yol, dərə təpələrin hüzünlü görkəminin fonunda uzaqdan cənnəti xatırladan dağlara doğru uzanır. Getdikcə yüksəkliyə qalxırıq. Bir müddətdən sonra biraz əvvəl yanından və içindən keçib gəldiyimiz kəndlər çox aşağıda görünür. Cəbrayıldan burulub Xocavənd ərazisinə daxil oluruq. Nə qədər viran edilsə də,